Qarşıma çıxan 80% insanlar fikir verirəm ki, özünü məndən ağıllı hesab edir. Yəni mən demirəm onlardan ağıllıyam, sadəcə olaraq o insan hardan bilir ki, o məndən ağıllıdır. Məsələn, fikir verirsən, bilmirəm bəlkə səndə qarşıma çıxır. İnsanlar çox manipulyasiyaya meyillidirlər hal-hazırda. Çatan adi marketə girirsən, satıcı belə səni manipulyasiya eləməyə çalışır. Hər yerdə baxırsan ki, və bu açıq-aşkar hiss olunur. Düzdür, bu çox hiss olunur. Nəyin göstəricisidir səncə? Məncə əslində bu ağılsızlığın göstəricisidir. Çünki nabarot, məsələn, ən ağıllı insanlar, mənim gördüyüm, heç vaxt özlərini ağıllı hesab eləmirlər. Yəni, люди, которые реально по-настоящему умные, они никогда не думают, что mən ağıllıyam. O insanlar nabarot həmişə düşünür ki, mən yetəri qədər ağıllı deyiləm, mən daha çox şey bilməliyəm və daha çox şey öyrənməliyəm. Yəni, özünü ağıllı hesab edən insan o dəqiqə degradasiya eləməyə başlayır. Yəni, уже развитиядан dayanır. Bir söz var, deyir, обожаю ложь, когда знаю правду. Da. Günümüzdə bu dəqiqə həyatımızın demək olar ki, çox hissəsi elə keçir. Baxırsan ki, hər yerdə elə saxta, qeyri-səmimi münasibətlə qarşılaşır insan. Və bu mənə həqiqətən çox əsəbləşdirir. Və bu çox hiss olunur. Reaksiya verməməyə çalışıram. Yoxsa reaksiya versən artıq söhbət böyüyəcək. Yəni adama qayıdıb demək istəyirsən ki, yəni sən nə bilirsən mən nə yaşamışam, nə bilirsən mən nələrdən keçmişəm. Sən hardan götürübsən ki, sən məndən daha ağıllısan və məni manipulyasiya edə bilərsən. Əslində insanlar yəni bunu başqalarına yox, özünə eləyir. Yəni insan özü ilə səmimi və dürüst deyilsə, o başqalarına da yalan danışacaq. Amma düzünü özünə deyə bilən insan həmişə başqaları ilə də dürüst olmağı seçəcək. Ümumiyyətlə yalan danışmaq səncə nəyin göstəricisidir vəbşə? Yəni bir insan sənin hiss edirsən ki, yalan danışır. O haqqda nə fikir formalaşır səndə? Məncə yalan danışmaq ikiyüzlülüyün göstəricisidir. Təbii ki, bəzi yalanlar var ki, yaxşılığa görə olunur. Məsələn, nə bilim, podruqava sürpriz eləmək istəyirsən, ona yalan danışırsan. Bu normal bir şeydir. Bu pis bir yalan deyil. Amma göz görə-görə həqiqətən də yalan danışıb doğru kimi qələmə vermək. O heç yaxşı bir şey deyil. Yəni elə insanlar ilk olaraq özünə yalan danışır, özünü aldadır. Bir insan niyə yalan danışsın ki? Bəzi insanlar üçün это привычка, то есть insanlar o qədər yalan danışıb ki, həyat tərzi yalan danışmaqla keçir. Yalan elə bir şeydir ki, məsələn, bir şey yalan danışırsan və sonra o yalanı örtmək üçün üstünə 100 dənə də yalan danışmalısan ki, o yalan ortaya çıxmasın. Belə də insan olur yalancı və dürüstlüyünü itirir. Kimsə mənə yalan danışıb gəlib məndən buna görə üzr istəsə və özü mənə bunu danışsa, mən biləndən sonra yox. Mənim yəni o insana olan hörmətim daha da artacaq. Yəni bağışlayarsan onun yalan danışmağını. Bəli, bəzi insanlar var ki, onlar yəni yalan danışmağa heç elə ehtiyac da yoxdur. Sadəcə olaraq elə bir onun xoşuna gəlir də, yəni yalan danışmaq. Prosta düz əvəzinə yalanı deyir. Yəni heç bir xeyri olmasa belə yenə də yalan danışmağı seçir. O insanlar məncə yalan danışır. O qədər yaşayırlar ki, özlərini yalansız olduğu kimi qəbul edə bilmirlər.